Gəncədə yol nəqliyyat hadisəsi baş verib. APTV-nin yerli bürosunun məlumatına görə hadisə şəhərin Heydər Əliyev prospektində qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı minik maşınının sürücüsü idarə etməni itirərək ağaca çırpılıb. Qəza zamanı sürücü 1999-cu il təvəllüdlü Fərhad Nuh Babayev xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Mehdi Rəşid, Aygün Cərçiyeva, APTV, Gəncə.